Salam Retro Əmlak Agentliyi izləyiciləri, sizə Masazırda Yeni Bakı yaşayış kompleksində 7 mərtəbəli binanın 7-ci mərtəbəsində sahəsi 92 kvadrat metr olan 3 otaqlı mənzili təqdim edirəm. Birinci növbədə qeyd edim ki, mənzil qanuni mərtəbədə yerləşir. Mənzilin çıxarışı var. Bura dəhliz hissəsidir. Mənzilin 2 sanitar qovşağı var. Bu sanuzel. Xətləri çəkilib hazırdır, amma hal-hazırda kladovka kimi istifadə olunur. Mənzilimizin dəhliz hissəsidir. Bura mənzilimizin qonaq otağıdır. Kifayət qədər geniş qonaq otağı var. Kompleks Masazırın ən müasir inkişaf eləmiş komplekslərindən biridir. Hətta deyərdim birincisidir. Bura mənzilimizin qonaq otağıdır. Bütün infrastruktur var ərazidə. Məktəb, bağça, şəhərə birbaşa marşrutlar işləyir. Bura mənzilimizin mətbəxidir. Göstərəcəm sizə. Bura sanitar qovşağı. Bura birinci yataq otağıdır. Bura evimizin ikinci yataq otağıdır. Və daxil oluruq mətbəxə. Bu da mənzilimizin mətbəxidir. Bu hissə eyvan hissədir. Sadəcə mənzil sahibi açıq saxlayıb kuxna genişlik qalsın. Kombi sistemi. Bu da mənzil yerləşən kompleks. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.